Azərbaycan musiqisi çox zəngindir və bir çox alətlər var ki, onlar ruha qida verir doğrudan da. Şövkətin təklifi ilə bugün burada klarnet ifaçısı olan Araz qardaşımızı şəxsən dəvət eləmişik. İstəyirik ki, klarnetdə bir gözəl musiqi, melodiya səsləndirsin, sizə ahəstə-ahəstə qulaq asın, həm də nuş edin hörəklərdən, dadlı ləziz yeməklərdən. Gəlsin bir həzin musiqi. Beləliklə, gəlir klarnetin səsi, Allah saxlasın məclisə gələn hər bir kəsi. Qulaq asaq, qəşək belə bir Araz qardaş, ürəyi qoyu ora. Thank you.